Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bütün Ukraynada hava həyəcanı elan edilib. Oxu24.com xəbər verir ki, bu barədə Ukrayna mətbuatı açıqlama yayıb. Eyni zamanda Telegram kanalları Belarusda raket taşıyıcılarının havaya qalxması barədə məlumat verib. Onların fikrincə, yəqin ki, narahatlıq da bununla bağlıdır. Monitoring qrupları yazır ki, xəncərlərin taşıyıcısı MiG-31K havaya qalxıb.